Azerbaycan. Tərtər çayının sahilində sıldırım qayalıq üstündə sadə bir kənd. Kimisi üçünsə 27 illik həsrətin bitdiyi yer. Bəli, bura Kəlbəcərin qılınçlı kəndidir. İllər keçib, zaman dəyişib. Amma kəlbəcərlilərin qəlbindəki yurt sevgisi zərrə qədər də azalmayıb. Onların hər birinin doğma illəri ilə bağlı xatirələri var. Biz də bugün Media Türk TV olaraq qəlbi vətən həsrəti ilə döyünən Qoşqar Babayevin xatirələrini dinlədik. Mənim uşaqlığım, bax bu gördüyünüz, bu bizim məhəllədir, burada keçib. Bu dağlarda, bu meşələrdə demək olar ki, bizim bütün uşaqlığımız, dövümüz bu meşələrdə keçib. Bu Tərtər çayının özündə, bu çayın altında, bu körpünün altında biz o qədər günümüz bu çayda keçib demək olar ki. Burayla da bizim orta məktəb, bax bu yuxarı tərəfdə orta məktəb var. Bu cığından həmişə gəlib orta məktəbə getmiş. Gördüyümüz kimi Qoşqar Bayramov məktəbə gedib gəldiyi cığırı belə xatırlayır. Aradan keçən 27 il onun yaddaşından kəlbəcərli günlərin bir səhifəsini belə cırıb ata bilməyib. Müsahibimizdən o günlərdən ən yadda qalan xatirələrini bölüşməsini istəyirik. Vatansız Qoşqar əmi uşaqlıq illərinə qayıdaraq sinif yoldaşlarını xatırlamağa çalışır və anidən üz cizgiləri kədərin rənginə boyanır. Sözlərin aciz qaldığı an bu olmalı idi. 73 təvəllüd olduğumuza görə 1-200 nəfər demək olar ki, qalanlar rəhmətə gedib 1-ci Qarabağ müharibəsində. Bu Görkən Tərtər çayında çimdiyimiz günlər biz o çaydan dahi turlanırdıq çaya, o çay turlanan vaxtı bir də həm də orada mənim qılçam çıxmışdı, həmin vaxtlar yadıma düşür. Qoşqar Bayramov Kəlbəcər yolçuluğundan çıxdığında ürəyi çırpınaraq can atdığı bir məkana, doğulub böyüdüyü evə yol alırıq. Amma qarşılaşdığımız mənzərə tanış idi. Burada artıq Qoşqar əminin yox, ermənilərin dəst xətti vardı. Və sonradan dəyişiklik eləyiblər. Bəzi şeylər artırıblar. Əvvəlki vəziyyətdə təmizləyişdir. Bu otaqla bizim bu vaxt qonaq otaq deyirdi. Qonaq otağının əlaqəni təmiz kəsiblər. Bilmirəm məyə, Bəli, erməni vandallığı burada da öz izlərini qoymuşdu. Amma artıq onları silməyin, silib böyük qayıdışın izlərini qoymağın vaxtıdır. Əziz Kəlbəcər, biz qayıtdıq. Azərbaycan.